Azərbaycan 44 gün davam edən vətən müharibəsinin ilk günündən beynəlxalq humanitar hüququn norma və prinsiplərinə sadiqliyini bəyan edib və müharibəni də bu qanunlar çərçivəsində aparıb. Buna baxmayaraq Ermənistan tərəfindən tam əks münasibətin şahidi oluruq. Azərbaycanın prinsipial mövqeyi noyabrın 10-da imzalanmış üç tərəfli bəyanata əsaslanır. Yəni bəyanat imzalandığı gündən bu yana ölkəmiz artıq tarixə qovuşan münaqişə ilə bağlı bütün məsələlərin hüquqi zəmində həllinə səy göstərir. Müharibə bitəndən sonra Azərbaycan Respublikası Erməni tərəfinə imkan yarattı ki, Azərbaycan ərazisindən keçib Erməni silahlı qüvvələrinə mənsub olan şəxslər Ermənistana keçsinlər və nəzərə almaq lazımdır ki, bunlar Qubadlı rayonundan istifadə etməklə Ermənistan ərazisinə keçdilər. Hətta erməni tərəfi Azərbaycan tərəfindən xahiş etmişdi ki, bu keçid müddətini 2 yanvara qədər uzatsın. Azərbaycan Respublikası bunlara müvafiq münasibət bəslədi və imkan yarattı ki, erməni silahlı dəstələrinə mənsub olan şəxslər Ermənistan ərazisinə keçə bilsin. Məsələ burasındadır ki, 10 noyabr tarixli bəyanatdan sonra Azərbaycan ərazisində gizlənilən yaxud bu müddətdən sonra Azərbaycan ərazisinə daxil olan erməni silahlı qüvvələrinə mənsub olan şəxslər faktiki olaraq istər beynəlxalq hüquq, istər milli qanunvericiliyə uyğun olaraq cinayətkar hesab edilirlər. Millət vəkili silahlı qüvvələrin tərki silah edilməsinin sülhməramlı missiyanın əsas vəzifələrindən bir olduğunu qeyd edir. 1948-ci ildən, yəni Birləşmiş Millətlər Təşkilatı ilk dəfə bu missiyanı yerinə yetirəndən bugünə qədər 500 min silahlı şəxs tərki silah edilib. Elə 26 may 1995-ci ildə Rusiya Federasiyasında sülhməramlı missiyaların həyata keçirilməsi və Rusiyanın hərbi və mülki personalının belə missiyaların tərkibində iştirak etməsi ilə bağlı qanunun 3-cü maddəsinə uyğun olaraq da bu əsas vəzifə kimi missiyaların üzərinə düşür. Məhz bu səbəbdən də Qarabağda yerləşdirilən sülhməramlı missiya bu məsələləri diqqətdə saxlamalıdır. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 279-cu maddəsinə uyğun olaraq Azərbaycan Respublikasının silahlı qüvvələrinə aid olmayan və digər ölkəmizin silahlı birləşmələrinə aid olmayan silahlı qruplar və bu cür qrupların yaradılması cinayət məcəlləsinin müvafiq maddəsinə görə cinayət hesab edilir. Digər bir problem beynəlxalq hüquqi müstəvi ilə bağlıdır. Nəzərə almaq lazımdır ki, həm Azərbaycan, həm Ermənistan Respublikası 12 avqust 49-cu il tarixli 4 Cenevrə Konvensiyasının iştirakçısıdır və Cenevrə Konvensiyalarında və onların 2 əlavə protokolunda kombatant anlayışı nəzərdə tutulur. Kombatant dedikdə silahlı münaqişədə iştirak edən və münaqişənin tərəflərinə aid olan şəxslər kombatant hesab edilir. Burada bir təbii sual meydana çıxır. Silahlı münaqişə bitmişdir. Artıq regionda sülh məramlı qüvvələr yerləşdirilmişdir. Bu halda buraya gizli yollarla daxil olan erməni yaraqlıları heç bir halda 4 Cenevrə Konvensiyasının və 2 əlavə protokolun müdafiəsi altına düşmürlər. Bu şəxslər 3-cü Cenevrə Konvensiyası, yəni hərbi əsirlərlə rəftar haqqında konvensiyanın nəzərdə tutduğu müddalardan istifadə edə bilməz. Çünki bunlara vaxt verilmişdi ki, Azərbaycan Respublikası ərazisini tərk etsinlər. Və şübhəsiz ki, bu halda bu şəxslərə Azərbaycan Respublikasının cinayət qanunvericiliyi tətbiq ediləcək. Millət vəkili Ermənistandan Azərbaycan ərazisinə keçən şəxslərlə bağlı məsələyə də münasibət bildirdi və bu şəxslərin həm Azərbaycan qanunlarını, həm də MDB ölkələri arasında imzalanan miqrasiya haqqında qanunu pozduqlarını bildirdi. MDB ölkələrinin ərazisində vizasız gedişi gəlişi haqqında saziş qüvvədədir. Bu saziş 9 oktyabr 92-ci il tarixdə Bişkek şəhərində imzalanıb və Azərbaycan Respublikası 6 may 97-ci il tarixdə bu sazişi ratifikasiya etmişdir. Ancaq burada bir mühüm hüquqi məqam var, o da ondan ibarətdir ki,
Azərbaycan Respublikası ratifikasiya zamanı 69-cu il tarixli beynəlxalq müqavilələr hüququ haqqında Viyana Konvensiyasının tələblərindən irəli gələn müvafiq qeyd şərtlə çıxış etmişdir və bu qeyd şərtin mətni ondan ibarətdir ki, həmin sazişin müddəaları Azərbaycan Respublikası və Ermənistan Respublikası arasında silahlı münaqişənin tam nizama salınması və iki respublika arasında diplomatik münasibətlərin qurulmasına dək tədbiq edilməyəcək. Beləliklə, Ermənistan ərazisindən Azərbaycan ərazisinə, Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Dağlıq Qarabağ bölgəsinə daxil olan hər bir şəxs Azərbaycan Respublikasının müvafiq orqanlarının razılığı olmadan daxil ola bilməz. Mən bundan əvvəl bəzi baş vermiş hadisələrə müraciət etmək istərdim. Bu, Ermənistanın Xarici İşlər Nazirinin Azərbaycan Respublikasının ərazisinə daxil olmasıdır. Bir müddət öncə fransız deputatlarının bu ərazilərə daxil olunmasıdır. Bu halda əlbəttə ki, sülhməramlı missiya bu cür hərəkətlərin qarşısını almalıdır. Qeyd edək ki, ölkə başçısı 2020-ci ilin yekunlarına həsr olunan müşavirədə bildirib ki, Ermənistan Azərbaycanın humanist siyasətindən nəticə çıxarmalı və təxribatçı addımlar atmamalıdır. Əks halda bunun cavabı sərt olacaq və Ermənistan böyük problemlə üzləşəcək. Baş qaldırılmasına yol verməmək.